deyən itirirəm dərdə dözümə. Yüz qayğı önündə təkəm, birəm mən. Çoxdan eşitdiyim rəhmət sözünü birinci dəfədə eşidirəm mən. 94 il yarıb keçdin səddəri, yerin ona görə pirrəşdi, pirdi. Pərəmpərən düşən sərsənətlərin ölüm kağızında birləşdirildi. Məzahir bu qəmi sevib sevindi. Xeyir-şər qoşadı atalar demiş. Ölüm kağızında itdi sevindim. Sən demə o kağız son inam imiş. Ağır yaş yüklənir yaşının üstə. Dözümün təpəri, İgidi anam. Bircə baş daşım var başının üstə. Donmuşam. Baş daşın ikidir anam. Baş daşın ikidir anam.